Kanalımıza müraciət edən Rüfət Xəlilbəyli bildirir ki, o 2021-ci il 17 yanvar tarixində Zabrat qəsəbəsində yolu keçərkən BMW markalı avtomobillə vurulub. Deyir ki, Sabunçu xəstəxanasına yerləşdirilib və ona onurğada iliyin zədələnməsi, onurğada iki fəqərənin sınıq çıxığı, sağ ağciyərin kontuziyası və s. diaqnozlar qoyulub. Deyir ki, ümumilikdə sinədən aşağı bədən üzvlərini hiss etmir. Birinci qrup əlillik normativlərinə uysa da, adiyyatı qurumlara gedə bilmədiyi üçün əlillik təyinatı da ala bilmir. Onun sözlərinə görə qəzanı törədən şəxs də müalicə xərclərini üzərinə götürməyib. Vətəndaş Azərbaycan xalqından kömək istəyir. Təfərrüatlar video müraciətdə. 28 yaşım var. 2021-ci il yanvar ayının 7-sində axşam 21-22 radələrində Ayxan marketin önündə Zabrat qəsəbəsində yolun əks istiqamətinə keçərkən BMW markalı 90 EA 211 dövlət nömrə qeydiyyat nişanlı avtomobil tərəfindən qəzaya uğramışam. Mən piyada şəkildə, piyada vəziyyətdə idim. O yolun əks istiqamətinə çıxaraq yüksək sürətlə hərəkət edib məni vurdu, atdı, özü də məhər qoymayıb sürdü, çıxdı, getdi. Qaçdı belə deyə. Ondan sonra həmin ərazidən keçən mənə düşdüm, amma özümdəydim, qan gəlirdi ağzımdan burnumda. Amma huşum özümdəydi. Məni apardılar əvvəlcə 3 nömrəli Sabunçu xəstəxanasına. Oradan keçən təcili tibbi yardım maşını vasitəsilə. Daha sonra həmin o qaçan şəxsi, atası gətirmişdi. Mənə apardılar, deməli, Real Hospitala, Yasama rayonunda. Real Hospitala səhərsi gün sadəcədən 20 saat, 18 saat sonra əməliyyat olundu. Əməliyyatdan sonra da 5 gün sonra oyandım. Deməli, məndə diaqnoz onurğa sümüyünün, onurğada iliyin zədələnməsi, onurğada C6-C7 fəqərlərinin sınıq çıxığı, sağ ağciyərin kontuziyası, ümumiyyətlə aşağı və yuxarı ətrafların işlicidir vəziyyət, sinədən aşağı hissiyyat yoxdur. Vuran şəxsə qaldıqda isə 3 ay həstəxanada yatdıq iddətdə köməkli elədi. Daha sonra mən evə çıxdım. Barışıq imzaladı polisdə. Ondan sonra bir neçə ay çox zəif köməkli elədi. Daha sonra tamamilə yardımı kəsdi. Al-hazırda yüksək tonusum var. Çöp yanıcı deyir. Boğazımda traxastoma, epistoma var. Çiliyə çıxmaq üçün. Tez-tez boğazı təmizlənir. Bəlqəm gətirə bilmədiyim üçün aparatla təmizləyirlər. Bizim qardaşımızdır, şəraiti budur. Yəni, otağı buradır. Otağında şəraitsizlik var. Yata bilmir, qala bilmir. Bütün imkanlı şəxslərə deyirik ki, bizim bu qardaşımıza kömək eləsinlər, ayağa qalxsın. Ayağa qalxsın, o da bizə qoşulsun. İnşallah. Allahın köməkliyinə. Vuran adam da gördüyünüz kimi baxmır. Bunun ailəsində də bir dənə anası var. İl yarımdır, pastellədir. Pastellədir, anası baxır buna, çatdırmır. Çox pistir, vəziyyət çox çətindir.
sosial köməkliyi olunmur. Cənab prezidentə köməklikdən xahiş edirik. Pensiyası ilə maraqlanmırlar. Birinci qrupdur, pensiyası verirsiniz. Gedə bilmir, gələ bilmir. Bunu təklif edirlər ki, asan xidmətə gətirsinlər, aparsınlar. Bu adam da 2 saatdan artıq yəni, qala bilməz. Yəni, mümkün deyil ki, yəni, arabada 2 saatdan artıq qalsın, ora gedə bilməz. Onlar da məcbur edirlər ki, ora gəlsinlər, bura gəlsinlər, anamızı incidirlər, özünü incidirlər. Bütün imkanlı şəxslərə deyirik, qardaşımıza kömək eləsinlər, ayağa qalxsın, inşallah ayağa qalxsın. O da kim ki kömək eləmir, inşallah Allah da olan min əvəzin verər. Necə ki, onlar bizə belə yaxşılıq edərlər inşallah. İmkanlı vəzifəli şəxsə. Atardıqlar, qədər kömək eləsinlər.